Günün iş ilanı. Azermet şirkəti aşağıdakı vəzifələr üzrə vakansiyaları elan edir. Optika üzrə tibbi nümayəndə tələb olunur. Əmək haqqı 500.200 manat aralığında. Alış meneceri tələb olunur. Əmək haqqı 800.500 manat aralığında. Motokur yer tələb olunur. Əmək haqqı 600 manat təşkil edir. CV formanızı azermet.com elektronun vanına göndərə bilərsiniz. İş elanlar və yeni vakansiyalar haqqında operativ bildiriş almaq üçün kanalımıza abunə olun.